Bugün bir grup heyvansever şəxs Bakışəhər İcra Hakimiyyətinin qarşısında sahibsiz itlərin güllələnərək öldürülməsinə etiraz ediblər. Etiraz aksiyasına polis müdaxiləsi edilib. Həmin görüntüləri təqdim edirik. Bunlar özləri təhribat aparırlar prezidentə qarşı. Bunlar özləri Leyla xanıma qarşı, prezidentimizə qarşı. Çünki dünyada nə Eldar Əzizini tanıyırlar, nə onun müavinini. Bunları heç kimi tanımırlar, nə də toplanır. Hamı tanıyır prezidentimizi, birinci xanımı və onun qızlarını. Hansı ki, onlar yaxşı işlər görürlər. Amma bunlar öz əməllərindən, öz işlərindən bunların işlərini batırırlar. Bu təhribat dövüşünə görə. Mən belə başa düşürəm ki, bu təhribat. Yəni, bu işi kəsən biz siz burada heyvanları sevirlər. Onlar da sığınacaq açsınlar, ən yaxşı. Sığınacaq açıblar. Sığınacaq açıblar, sadəcə bizi içəri buraxmırlar. Amma bir çıxsın bir adam, bir bizə bir cavab versin. Bunların isi var ki, yolu nədir? Yeah.